1982-ci il fevralın 5-ci 26-sında keçən gecə Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı motatıcı alayının iştirakı ilə Xocalı şəhərinin işğal etdi. Fevralın 26-sı səhər saat 5 radələrində Xocalı tam alova büründü. 2500 Xocalı sakinində 613'ü düşmən gülləsinə tuş gəldi. Bu soyqırım nəticəsində 63 uşaq, 106 qadın, 70'i qoza və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirildi. 8 ailə tamamilə qətlə yetirildi. 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirdi. Yaralanan 487 nəfərdən 76'sı uşaq idi. 1275 nəfər əsir, 150 nəfər itkin düşdü. Gəlin bir dəqiqəlik sükutla şəhidlərimizi Yad edək. Allah rəhmət eləsin. İlahi, bu nədir? Bu nə dəhşətdir? Tarixdə görülməz müsibət nədir? Qanlar axa-axa sel oldu. Xocalı qanlı bir göl oldu. Bu gün cəhənnəm yaşayıram mən. Dözülməz əzabı daşıyıram mən. Bir çöpəyə baxın, qolları sınmır. İnsanı da belə zalım olamış. Yox, daha dözə bilmirəm. Ayağım tutulub, gəzə bilmirəm. Gözlərim kör olur, görməyəydi kaş. Bədəndən ayrılıb, həhə qalıb baş. Uzaqdan bir qızın gözü oyulub, biri dərisindən tamam soyulub. Ah, nələr çəkirəm, yanır bu ürək. Sizin qıssasınız alınsın gərək. Al bu dünyada ədalət, hamı nə günə qoyarmış insan insanı. Anacan, atacan, niyə demirsiniz? Məni yalnız qoyub hara gedirsiniz? Bilmirəm, nə edim mən, hara gedim? Əlini mənə ver, ey qoca ana, qoy kömək edim, qaçaq bir yana. Bəlkə xilas edə bildim mən səni, odur ki tez ol, əlini mənə ver. Atın güllələr durmadan yenə, hamınız birlikdə düşmən üstünə. Ölsək, şəhid olub ucalarıq biz, yaşasaq, sonra da vuruşarıq biz. Unutulmaz millətin, vətənin səni, yaşadan hər zaman yaşadır səni. Əskər qəhrəman oldu, bir ömür həyata nöqtə qoyuldu. Allah rəhmət etsin öləndən sizə, həm mərhəmət etsin millətimizə. Şəhidlər məkanı, əbədi cənnət, həm bunu dərk etsin, böyükdür hikmət. Öldür ölümünlə ucaldı kəslər, xalqımız hər zaman qədrini bilər. Şəhidsən, uca bir zirvədəsən sən, bu xalqın, millətin ürəkdəsən. Ah düşman, nə qədər acımasızsan, körpəyə, qocaya heç baxmırsan. Çapdın taladın sən Xocalını, səhraya döndərdin Gürcistanını, bu gün yaşamaq alırdır Allah. Xocalı, buyur baxım sənə doyunca, bəlkə görüşmədik ömür boyunca. Baxıram Xocalı viran görünür, hər kəsin gözləri cizən görünür. Yurdum toz-torpaqdan duman içində, Xocalı yamandan yaman içində. Rahat yatın şəhidlərim, qalbız yerdə qalmadı. Vətən 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın edərək, öz tarixi torpaqlarımızı işğalçılardan azad edərək, o cümlədən
Xocalı qurbanlarının qanını da aldıq. Və bugün Azərbaycan güclü dövlət kimi heç vaxt imkan verməz ki, bir daha erməni faşizmi baş qaldırsın, halbuki belə meyllər görünməkdədir. Və bugün Azərbaycan bölgədə öz fəaliyyəti ilə bölgənin gələcək inkişafına töhfə verir. Bölgədə sabitliyin tam bərqərar olması üçün əməli praktiki addımlar atır.